adlandırılıb. Beynəlxalq Könüllülər Gününə həsr olunmuş Azərbaycan tələbə könüllülərinin ikinci forumu keçirilib. Təhsil Nazirliyinin bir tələbə könüllü proqramı ölkəmizin mədəni və ictimai inkişafında böyük rol oynayan tələbə könüllüləri ilə işi sistemləşdirmək, müvafiq fəaliyyəti stimullaşdırmaq üçün yaradılan uzun müddətli proqramdır. Hazırda 7000-dən artıq könüllü bazaya sahib olan bir tələbə könüllüləri Bakıda keçirilmiş Formula 1 üzrə Avropa Grand Prix yarışlarında 1147 tələbə ilə fəal iştirak edib. Ötən dövr ərzində 63 müxtəlif səviyyəli tədbirləri müşahidə edən könüllülər ölkəmizin 6 regionunda 17 təhsil müəssisəsində təmsil olunub. Forumda ötən il keçirilən Formula 1 və görülmüş işlərlə bağlı hesabat video çək nümayiş olundu. Tələbə könüllülərinin himni səsləndirildi. Təhsil Naziri Mikayıl Cabbarov tələbələrin ictimai həyatda fəal iştirakı baxımından forumun əhəmiyyətini yüksək qiymətləndirdi. Qeyd etdi ki, savadlı, innovativ, milli dəyərləri qorumaqla qlobal dünyaya hazır olan nəslin yetişdirilməsi ən başlıca vəzifələrdəndir. Bu çətin və məsuliyyətli işin çox böyük hissəsi ali təhsil müəssisələrinin üzərinə düşür. Təhsil Naziri 2017-ci ildə keçiriləcək 4-cü İslam Həmrəliyi oyunlarında tələbə könüllülərinin özlərini sübut edəcəyinə inandığını bildirdi. Sonra Gənclər və İdman Naziri Azad Rəhimov könüllülərin 1-ci Avropa oyunlarında Formula 1 yarışlarında üzərlərinə düşən işləri uğurla yerinə yetirməsindən danışaraq bütün bunların ölkə başçısı tərəfindən də yüksək qiymətləndirildiyini dedi. BMT-nin inkişaf proqramının rezident nümayəndəsinin müavini Alessandro Fracassetti də çıxışında ölkəmizdə keçirilən beynəlxalq əhəmiyyətli tədbirlərdə tələbə könüllülərinin fəal iştirakını yüksək qiymətləndirdi. Könüllülər hərəkatının inkişafının əhəmiyyətini vurguladı. Forumda könüllülər mükafatlandırıldılar. Sonda onların ifasında tələbə mahnısı səsləndi. Elçin Mirzəyev, Fərman Salahov, Carçı.